Son bir neçə gün ərzində keçirilən belə tədbirlər zamanı 150-dən artıq avtobus və mikroavtobus sürücüsü saxlanılıb. Bu barədə Sferaza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Xatırladaq ki, vətəndaş məmnunluğunun təmin edilməsi eləcə də nəqliyyat vasitələri sahiblərinə fasiləsiz xidmət göstərməsi məqsədilə Baş Dövlət Yol Polis İdarəsinin paytaxtın Sabunçu və Qaradağ rayonlarında yerləşən texniki müayinə mərkəzlərində 24 saat fasiləsiz iş rejimi tətbiq edilib. Eyni zamanda xidmətin fasiləsiz təşkili nəticəsində gündüz saatlarında sərnişin daşınması ilə məşğul olan avtobusların sahiblərinə və sürücülərinə nəqliyyat vasitələrinin iş saatlarından sonra texniki baxışa təqdim etmək imkanı yaradıb. Yaradılan şəraitə baxmayaraq sürücülər arasında müxtəlif yollara nəqliyyat vasitələrini texniki baxışa təqdim etmək istəməyənlərə hələ də rast gəlinir. Polis idarəsinin əməkdaşları tərəfindən mütəmadi olaraq profilaktik tədbirlər həyata keçirilir. Son bir neçə gün ərzində keçirilən belə tədbirlər nəticəsində texniki baxışdan yayınmaq üçün dövlət qeydiyyat nişanlarına müdaxilə edən, habelə digər üsullara əl atan 150-dən artıq avtobus və mikroavtobus sürücüsü saxlanılıb. Onların mənsub olduğu sərnişin daşıma şirkətləri qarşısında nəqliyyat vasitələrinin dövlət nişanlarının bərpa edilməsi tələbi qoyulub. Hər kəsi texniki cəhətdən nasaz avtobuslarla səfər etməyin ağır faciələrə səbəb ola biləcəyini anlamağa və polis əməkdaşlarının bu sahədə həyata keçirdikləri profilaktik tədbirlərə öz tövhəsini verməyə çağırırıq. Avtomobillərin texniki baxışdan keçirilməsi təkcə yol hərəkəti iştirakçılarının təhlükəsizliyi üçün yox, həmçinin ictimai asayişin qorunması və cinayətlərin qarşısının alınması üçün də qanunla nəzərdə tutulan vacib tələblərdən biridir. Sürücülər avtomobillərin texniki baxışa təqdim edilməsi barədə onları maraqlandıran məsələlərlə bağlı operativ məlumat almaq üçün 012 590 7113 nömrəsi və 902 qaynar xətti ilə əlaqə saxlaya bilərlər, məlumatda qeyd olunub.